Akstafa'ya geldi. Artık evin heyeti bəzədilib, süfrə hazırdır. Deməli, öbür bölgələrin lülələri arıq olur. Sizdə hamısı topmuş, topmuş. Oğlana nə var? İki qızıl gətirir, taxır, qızı çoğur aparır. Nə orada? Görərik. Görək, orada çoxdur, burada çox. İndi baxacaqsın. Baxacaq. Əcəb yağlıdır. Yağlı olmayanda bəyənmirlər. Dedilər, sizdə qapı kəsmə adəti var. Məni attılar qabağa.